simyan ilkin anlayışları test nömrə 281. Bizə 16 qram filizin tam yanmasından 12.8 qram SO2 alınır deyir. Filizdə çürdün kütlə faizini tapın deyir. Biz bilirik ki, filiz saf maddə deyil, filiz qarışıqdır. Və bizə 16 qram filiz verilibdir. Biz bilirik ki, filiz saf maddə deyil, qarışıqdır, ancaq 100% də qarışıq 100%dir. Filizin yanmasından Alnı besuit. Filizin tərkibində olan oksigen, kükürd başdır. Oksidləşib kükürd dörd oksidə çevrilib, SO2-yə çevrilib. Deməli filizin tərkibində nə qədər kükürd varsa, cəlib toplaşıb SO2-nin tərkibinə. SO2-nin tərkibindəki kükürd filizin tərkibində olan kükürdür. Neçə qramdır? 12.8 qramdır. 12.8 qramdır. Deməli SO2-nin tərkibindəki kükürdü tapmaq əla filizin tərkibindəki çükürdü tapmaq deməkdir. Ona görə SO2-nin tərkibindəki çükürdü tapırıq. 12.8 qram tərkibində x qram çükürd var. Onda SO2-nin MR-i 64 qramdır. 64 qramın tərkibində 32 qram bir atom olduğundan çükürd var. Və tənasübi hesablayıb həll edib cavabı tapırıq. 2 e, dəfə azaldıb 6.4 qram deməli çükürd var. Bu çükürtd hardan gəlib? Filizin filizdən gəlib. Yəni filizin tərkibindəki çükürtdür. SO2 tərkibindədir. Filiz neçə faizdir? 100%dir. 16 qram 100%dirsə, 16 qramda 4 qram x faizdir. Vətənasbiyini həll edib cavabı tapırıq. 40%. Faizdir. Deməli, 16 qram filizin tərkibində 40% çükürtd var.